Gününüz uğurlu olsun. Qafqaz Televiziyasında sözümüzün canlı verilişindəsiniz. Verilişimizin bugünkü mövzusu qədim yurd yerimiz Qərbi Azərbaycanla bağlı olacaq. Mövzu ətrafında müzakirə aparmaq üçün verilişimizin qonaqları Qubada yaşayan Qərbi Azərbaycanlılar Cəmiyyətinin rəhbəri Dilşad Bayramova və əslən Qərbi Azərbaycandan olan iş adamı Üzeyir Əlizadədir. Xoş gəlmişsiniz hər biriniz, Üzeyir bəy, Dilşad xanım. 30 illik həsrətdən sonra erməni işğalı altında olan torpaqlarımız geri alındı. Artıq geri alınan torpaqlarımıza məcburi köçkünlərin qayıdışı prosesi başlayıb. Bu sizin üçün də bir ümid işığı ola bildimi? İkinci Qarabağ savaşından sonra Qarabağın Azərbaycanı suverenliyi tərk hissəsinə qatılandan sonra təbii ki, Azərbaycan öz tarixi yurt yuvasına qayıdışın haqqını tələb etmək ixtiyarındadır. Hər bir insanın öz vətənində öz doğulub boya başa çatdığı ata-baba yurdunda yaşamaq haqqı var. Bəli. Bunu artıq tək mən demirəm, bunu bütün dünya hüququ deyir. Əşşar olsun ki, Ermənistan adlanan bu gün ərazidə uzun müddətli dövrlər, istər Sovetlər dövrü, istər ondan sonraki dövrlərdə əhali deportasiya olunubdur. Çox sayda. Təbii ki, onların sayı gizlədilir. Milyonlardan çoxdur. Milyonlardan çoxdur. Bu müəyyən dövrlərə təsadüf edibdir. Sovetlər dövrünə, Stalinizm dövrü, ondan sonraki dövrlərdə də olubdur. Yalancı kolxozlaşma yaratmaq üçün və s. və ilə xıradda. Bu daim ermənilərin bir şovinist siyasətlərin tərkib hissəsi olub ki, daim tək mola bir dövlət yaratsınlar. Çünki onların heç bir zaman vətən olmayıb, torpaq olmayıbdır. Bizim ərazilərdə yerləşib, bugün Qərbi Azərbaycan, Ermənistan deyilən ərazidə. Ondan sonra onlar həmin torpaqlarımıza iddialı oldu və sonra da Qarabağda iddialı oldu və onların bir dənizdən dənizə atılan bir utopik bir axmaq bir sərsəmləmələri də var ki, bunlar birbaşa tarixə qarşı ləkədir. Azərbaycan, təbii ki, hər bir Azərbaycanlı öz dədə-baba torpağına qayıdıb yaşama haqqıdır. Və ümidlər çoxdur. İnanıram ki, mən yaxın zamanlarda olmasa da belə, ola bilsin oldu da, Cənab Prezidentin gözəl bir sözü var, hər şeyin vaxtı var, mən bilirəm lazımdır. Və doğrudan da, bu artıq böyük dünya siyasəti məsələsidir, dünya cürcülər dövləti məsələsidir və Azərbaycan da kifayət qədər cüzlü dövlətdir, onun başında duran ağıllı dünya siyasətçisidir. Zənanın da yəqin ki, hər bir adımlar atılacaq və bu artıq ümid işığı, ümid cücərtiləri var və cümən edirəm ki, təbii ki, ora qayıdış mütləq olacaq və vacibdir. Mənim valideynlərim 1948-ci ildə Qərbi Azərbaycandan deportasiya olunublar. Bu zaman Mücəfər Bağırov bir nəsli, yəni atam, anam, babalarım, nənələrim, dayım, xalam bir nəsli Qubada yerləşdirib. Bizim o birisi qohumlarımız Azərbaycanın müxtəlif rayonlarında, Gəncə, Şəmkir, Sabirabad, demək olar ki, bütün rayonlarda atamgilin, anamın qohumları yerləşir. O cümlədən Bakı şəhərində də. Atam məktəb direktoru işləyib. 1914-cü ildə mənim babamı ermənilər öldürüblər. Atam bizə həmişə vətənpərvərlik hissini aşılayıb. Həmişə biz, o zamanlar hələ atam deyirdi ki, biz qayıdacaq öz torpaqlarımıza. Atam İrəvanda doğulub, anam da, nənəm gil danışardı, zəngi basardan danışardılar, dərələyəzdən danışardı. İndi o qədər də yadımda qalmayıb. Dayılarım, böyük bacımdan ortancıl bacım, onlar İrəvanda doğulublar, Arbatda. Amma mən, üç qardaşım, biz Qubada doğulmuşum. Mən Çiçi kəndində doğulmuşam. Çünki çox üstürürəm, demək, çox maraqlı məqamlara toxunduruz. Mən bayaq dedim ki, müəyyən tarixi dövrlərdə o deportasiyalar çox canlı nümunələrini çəkir. Öz ailələrini, öz talələri ilə nümunələrini çəkir. Buyurun, biz təbii ki, son nəsil deportasiya qurbanlarıysa, babaları artıq görün neçə il, 60-70 il öncə olan deportasiya qurbanları da canlı əfsanəvi şahidləridir. O zaman, deməli, nənəm də rəhmətli nənəm bəy qızı olub, çox varlı olublar. Danışırdı ki, məni atam Yusifə verəndə 14 dənə kənd bağışlayıb. Yəni, İrəvan xanlıqlarından olublar nəslindən.
Atam deyirdi, baxarsınız, bir zaman gələcək, mənim atamı 14-də öldürdülər, yetim qoydular. Bir zaman gələcək, ermənilər yenə başlayacaqlar. Siz bunlara inanmayın. Bunlara qəti inanmayın, başlayacaqlar yenə. Erməni xislətini çox yaxından tanıyırmış. Çox yaxın, çünki çox. Çünki onlar bizim içərimizdə yaşadıqca öz xislətlərini bir üzə verirlər. Bir üzə verirlər. Onlar haradan ki, dünya dövlətləridir, bu gün onlara havadarlıq edən dövlətlərdən kənarda yaşadığı üçün onların xislətlərini tanımırlar. Erməni xisləti haqqında dünyanın tanınmış filosofları, yazıçıları kifayət qədər mənfi fikirlər söyləyibdir. Bəli, bəli. Ancaq onun içində, onların içində yaşamaq, onların xislətini tanımaq, onların xisləti haqqında mən çox geniş bilgilərə sahibəm, çünki nümunələrini görmüşəm. Və bugün hamımız gördük, bütün Azərbaycan gördü. Yurt veririk, yuva veririk, çörək veririk, torpaq veririk və sonra xəyanət. Onlar bir balaca gözlülür. Daim onlar gülər sifətlə qarşılayır insanı. Dünyada ancaq ünsiyyətləri gülər sifət, yaltaqlanmalar, təbistirlər. Ancaq dara düşəndə həmən xalq və yaxud da ki, əllərinə bir fürsət keçən kimi həmən əmin müddətdə öz biliklərini eləməyə cəhd edirlər. Sonra 88-ci ildə bu hadisə. Babası çox doğru müşahidə edib, ataz üstüm, çox doğrudur. Nəticəsini də gördük. Bu hadisələr olanda 88-ci ildə deyirdilər ki, baba deyirdi atama. Baba hardan bilirdi ki, bu hadisələr olacaq. Gör necə bilirmiş. Atam bilirdi gözünün qabağında. Çünki orada pedagoji universiteti institutu qutarmışdı İrəvanda. Sonra gəldi apini qutardı atam burada qiyavidə. Yəni, nənəm rəhmətlikdə danışırdı. Köç eləyiblər. Orada İrəvanda yaşayan azərbaycanlılar köç eləyiblər Arazın otayına. Arazın otayına gedəndə mənim iki bibim olur, bir dənə də atam balaca olur. Deyir, nökərlər gəldi, dedi ki, Yusuf ağa, bəs Malqaranı ermənilər apardılar. Nənəm danışırdı. Babam da qayıdıb, getsin görsün nədir də. Gedib sonra qayıtmayıb babam. O zaman da müharibə, bunlar yenə tezlən Arazı bu yana keçəndə, Göfiyyədiyə qədər də, 48-ci ilə qədər yenə də İrəvanda olanda, bir dəfə toy olur. Toyda baxır görür ki, nənəmin qardaşı. Baxır görür ki, Aşotun belində Yusufin kəməri. Deməli, babam çox qızılı olur. Ailəm qarşında gedir o qızıldan 7 kilo, 8 kilo bilmirəm. Kəməri ilə deyilir, belinə bağlayır. Baxır ki, həmən kəmər Aşotun belində. Gəlir, yapışır, deyir ki, sən Yusufu öldürdün. Deyir ki, yox, yox, filan öldürməmişəm. Filan küçədə filan kəsdən almışam bunu. Anamın qardaşı, nənəmin qardaşı da gedir yavaş-yavaş, baxır, küçə sakitçilikdir. Qapını açır, qapını açır, görür ki, yerə sakitçilikdir, heç nə yoxdur. Otağı açır, baxır ki, ifunətin gəlir. Yaxınlaşıb qapını açanda, baxır ki, həmin adam arxası üstə uzanıb, çox ağır vəziyyətdə, evdə pis gündədir. Gəlir, yaxınlaşır, deyir ki, Yusufu sən öldürdün. Deyir ki, mən öldürdüm. Allah gör məni necə cəzalandırdı ki, mənim 7 oğlum var idi, birinci dünya müharibəsində də heç biri geri qayıtmadı. Amma Yusufun bir oğlu vardı, geri qayıtdı, Allah görür. Yəni, bunu da mənim atama danışırdı, biblərim danışırdı, başa düşürsün. Ona görə atam çalışırdı bizdə, vətənpərvərlik hissini də aşılırdı. Həm də ki, keçmişləri desin ki, çox da inanmayın. Gəlib sənə yaltaqlansa da bunun axırı belədir. Üzeyr bəy, Dilşad xanım öz xatirələrini danışdı, gözəl məqamlara toxundu. Azərbaycanların vaxtı ilə indiki Ermənistan ərazisindən tamamilə qovulması 1991-ci ildə başa çatıb. Aparılmış etnik təmizləmə nəticəsində indi həmin ərazidə ermənilər yaşayır. Sizin tarixi torpaqlarımız olan Qərbi Azərbaycanda xatirələriniz necə qalıb? 91-ci il deportasiyanın son günü, avqust ayının 8-i. Ermənistandan deportasiya demək olar harasa 89-un sonlarında bitmişdi, ancaq o Nüvədi kəndi idi ki. Nüvədi kəndi bəndi. Bəli, mən o kənddə doğulub büyümüşəm. 91-ci ilin avqust ayının 8-inə qədər son silahın patronuna qədər döyüşdü, özünü qorudu, saxladı. Ancaq bütün imperialist siyasətin nəticəsində təbii ki, ermənilərin havadarlarının köməkli ilə boşaldıldı, məcbur boşaldıldı. Xatirələr gəldikdə isə, xatirələr bir məqamdır ki, insan doğuluşundan tam sonuna qədər, ölüm gününə qədər insanı müşahidə edən bir duyğulardır.
Ən çox da gənclik, uşaqlıq illərində beynə yazılan, Ağçağızda gənclik beyni, uşaqlıq beyni yazılan xatirələr. Təbii ki, mən orta məktəbi orada qutarmışam. Sonuncu sinif orada oxuyanda mən əlimdə tüfəng, mən də kəndin ətrafında qadınlar təndir, çörək pişirilən yerlərdə. Axşamlar biz də orada kitablarımızı götürüb orada oxuyurduq, hansı ki, mən üstada hazırlaşırdım. Və bütün əhali, bax, bu cür çətinliklərlə mübarizəyə sinə gələrək yüzlərini qoruyurdular. Xatirələr çoxdur. Mən Avropanın demək olan əksər ölkələrində olmuşam. O, gözəliyi göz qamaşdıran deyilən belə bir ölkələrdə olmuşam. Ancaq inanın ki, mən dostlara, orada Türkiyəli dostlarımız da var, gedəndə, deyəm, valla bunlar heç biri bizim dağların, dərələrin, ərazinin gözəlliyini vermir. Bunu doğrudan deyirəm. Düzdür, insanlar deyir ki, yox, sənin vətən olduğu üçün, doğulub boya başlı satılın, o bu olduğu üçün deyirəm. Bunu çox səmimi deyirəm. Bütün Zəngəzur haqqında məlumatı olan insanlar və təbii ki, Azərbaycanların yaşadığı digər bölgələr deyil, o gözəl olubdur. Ermənilər harada gözəl torpaqlarımız varsa, onlarda gəlinməz üçün başlıqlar. Biz onlarda onlara yer vermişik. Çox sünkar təbiəti olan bir ərazidir. Və təbii ki, o ərazilərdə də bütün xatirələr bolluğudur beynimizdə. Güləcən olsun, inşallah qayda öz vətənimizə. Oraları görəyək, həmin dağları, dərələri, gözəllikləri. Saymaqla qutarmayacaq qədər xatirələrdir. Yuxularımızdan bizi tərk etməyən qədər xatirələr bolluğudur. Zaman bəs etməz o xatirələr saymaq üçün o. Biz olsuz da qayıdacaq qərb Azərbaycana, özü də tezliklə. Bu il laxına kimi yəqin qayıdarıq. Hamıda çox böyük ruh yüksəkliyi var. Prezidentimiz də, Allah onun ömrünü uzun eləsin. Biz qərb Azərbaycana qayıdacaq. Üzər bəy, biz nüvədi kəndi barədə dedik, sona qədər mübarizə aparılıb. Bu mübarizə prosesi barədə nələ deyə bilərsiniz? Mübarizə prosesi haqqında Ermənistanda bütün Azərbaycanlılar deportasiya olundu. Sonda nüvədi kəndi qalmışdı. Ermənilər daim nüvədi böyük dağlıq ərazidə yerləşən dağ ətəyi bir yerdə məskən tutmuş deyə bilər. Böyük bağlı, bağçalı, təsərrüfatlı, çox gözəl yaylaqları aranı olan bir bölgə idi. Ermənilər daim onları təqib, kəndə daim atışmalar və kəndin öz qoçaqları, igidləri, oğlanları öz əlində olan of tüfəngi ilə, təbii ki, nə hansı silah olacaq? Yəni, of tüfəngi ilə qoşa bilmə deyidilər o vaxtlar. 16-22 belə bir şeylər, tüfənglər. Patron azlığı. Ermənilər o qədər qorxaq və həyatsız millətdir ki, yəni o az silah-sursat ehtiyatı olan nüvədəyə belə, onlar müdaxilə edə bilmirdi, girə bilmirdilər. Nüvədən özü də bir səngər tipli bir kəndidir, təbii ki. Sonda orada proses belə oldu ki, o vaxtlar Sovet hərbi sistemi idi. Gör nüvədini qorumaq adı ilə öz ordusunu yeri gətirdi. Arası bir 15-20 saldan bir BTR-ləri vardı. Bir çaf davam da heç o da işləmirdi. Və bir gündə insanlar səhər xudan ayınıb ki, artıq Rus generalı adını unutmuşam. General idi, polkovnik idi, bilmirəm kim idi. Ermənilərlə kəndin ortasında hələ verirlər ki, kəndi boşaldı. Kəndin içərisində girib orada da boşaltdılar. Artıq onu nədir? Heç nə edə bilməzdi, avtomat, BTR, hər şey Rus olduqsun, Sovet olduqsun, olduqsun deyə, Sovet olduqsun. Köməlindən ermənilər nədirə boşaltdılar. Və o tarixdə Taliyyədə özləri yaşadılar, İkinci Qarabağ savaşında. Bəli. Ancaq onlardan fərqli olaraq biz soyqırım yaratmadıq. Qadınlarına, uşaqlarına, körpələrinə, sadəcə əmində silah olanlara, silah qoy yerə qoymadın, cəzalanırsan, hərbi qayda uyğun olaraq. Ancaq onlar erməni xüsusiyyəti o deyil. Erməni xüsusiyyəti tamamilə vandal bir xüsusiyyətdir, çoxmuqlar bir xüsusiyyətdir. Sinanlıram ki, bu gün odurlar, dünyada havadarlar var ki, bəzi ölkələr, onların ərazisində də nəzaması iddia edəcəklər olar. Hansısa bir muxtariyyət istəyəcəklər, neysə istəyəcəklər. Bu sözü mən deyirəm, zamanında görəcəksiniz. Mənim də var erməni xüsusiyyətinin olduğunu biləcək bu havadarları. Deməli, Qərbi Azərbaycandan Azərbaycanların müxtəlif zorakı üsullarla köçürülməsindən sonra Azərbaycanlara məxsus tarixi, mədəni iz, məscidlər, qəbristanlıqlar dağıdılıb. Tarixi yerlərimizin adları dəyişdirilib. Adları dəyişdirilən belə qədim yurd yerlərindən hansılarının adlarını deyə bilərsiniz? Belə deyək də, bu bölgədə olan Azərbaycan kəndlərinin adına baxıram. Hamısını erməniləşdiriblər.
Məsələn, birinci öz kəndimizi doğulub baya başlatdığım Nüvədi kəndinin adını ermənilər dəyişib, bunlar Nadzor qoyub. Tam ki, Nadzor. Nar dərəsi. Nüvədə nar, digər məhsullar çoxdur, meyvəli ərazi idi və nar da xüsusilə gözəlidir. Və ermənilər həmin ərazinin adını dəyişib, bugün qoyub Nadzor. Və yaxud da Qoşalı dərə kəndi vardı, onun da adını dəyişiblər və yaxud və s. və çoxlu bütün kəndlərin adını dəyişiblər. Qalısa abidələrə, təbii ki, abidələrin haqqında mən, onlar mütləq kəndi dəyişdirsə, abidənin də adını dəyişib özəlləşdirəcəklər. Onlar bizim içimizdə olu, öz alban kilisələrimiz, öz kilisələrin adına çıxırlar. Bütün bayaq xanım əfəndi dediyi kimi, hər şeylərimizi uğurlar, istər mətbəximizin, istər insanlığımızın, mənəviyyatımızın, mədəniyyətimizi uğurlayanlar. Təbii ki, digər bəli, mədəniyyətin tərkib hissəsi olan musiqimiz. Tariximizi məhv ediblər, qəbristanlıqlar, məscidlər. Qəbristanlıqlar bir mən olaraq, bəli. Dilə deyə traktorun qarşısına verib tamamilə süpürüblər. Ancaq biz onlara qarşı vandal oynamamışıq. Yerəvanlı şəhərin özündə olan məhlələr olub, təmiz türk məhlələri. Məscidlərin tutalım ki, yox eləyiblər. Musiqilərimizə qədər. Biz deməli bir neçə 2004-cü ildir səhv eləmirəmsə, 2002-ci ildə Belarusiyada beynəlxalq konferans keçirilirdi. Sonra orada tədbir eləyirdilər nəsə Minskdə. Deməli, bütün respublikalardan var idi. Ermənilər çıxdı Sarı Gəlin mahnısını. Başladı oynamağa. Mən də çağırdım səfirlikdə işləyəni ki, hara baxırsınız, bu nə deməkdir ki? Çıxın, bu dəqiqə söyləyin. Ondan sonra bunlar da dedi. Yəni, bizim özümüzdə də səhvlər çoxdur. Çalışmaq lazımdır məktəblərdə də, institutlarda da, ailədə də bu uşaqları vətənpərvərlik ruhunda tərbiyə eləmək lazımdır. Dilşad xanım, atanız Qərbi Azərbaycanla bağlı hansı xatirələr danışıb? Nənəm çox danışıbdır, nənəm. Necə yerləri idi o? İrəv çox gözəl, oranın çox gözəl məscidi də var idi, deyir İrəvanın özündə. Bunlar araba İrəvana yaxın yerdə də olublar. O, yəni, deyir, bunlar, məsələn, nənəmin, anamın nənəsi, anası gil olan yerdə, nənəm gil olan yerdə. Bu kənddə, deyir, heç zəngi basar deyirdi, deyəsən. O kənddə heç bir dənə erməni olmuyor. Elə kəndlər olub ki, 14-cü ildə. Orada erməni oluyor. Sonradan Suriyadan, Zaddan gətiriblər ora. Başqa yerdən gətirib sıçırıqlar ora. Başqa xarici ölkələrdən. Ölkə prezidenti İlham Əliyevin apardığı uğurlu xarici siyasət sayəsində əminik ki, Qərbi Azərbaycandan didərgin düşmüş soydaşlarımız tezliklə öz yurd yuvalarına qayıdacaqlar. Bu qayıdış konsepsiyasını siz necə görürsünüz? Mən cənab prezidentimiz İlham Əliyevin müharibədən sonra idi səfər edəmirəmsə, belə bir müsahibəsinə baxdım və mən o müsahibəni dinlədisə çox səmimi deyəcəyəm. İçdən kövrəlirdim. Nədir məsələdir? Deyir, mən babam Zəngəzurlu olub əslən doğulub göydü və o deportasiyanın qurbanlarına biri olub. Mən onun qəbri üstünə getdim. Və deyir ki, mən deməyəcəyəm nə dedim. Ancaq mən babamın qəbri üstünə onunla belə deyək də söhbət elədim. Ürəyimdə dedim ona. Nələrsə dedim. Mən bilirəm nə deyib. Mənim intusiyam məni aldatmış. Eşq olsun ona. Zəngəzurda doğulmayıb. Böyüm, ancaq bir nəvə qeyrəti, kişi qeyrəti göstərir. Və mən o sözdən sonra, təbii ki, biraz bizim televiziya məkanından danışırıq, dünya işi də bilir. Elə məsələlər var ki, biz vətəndaşlar, biz biraz belə deyək, tanınan insanlar, bizim də vəsuliyyətimiz olmalıdır. Hər şey deməməliyik. Və mən bilirəm, mənim intusiyam mənə deyir ki, cənab prezidentimiz nədir? Nə inir, necə olacaq? Məncə bu özdən qayıdış necə olacaqsa, hər şey vaxtında, zamanında olacaq. Mən inanıram ki, biz ata-babalarımızın yaşadığı torpağa qayıdacaq, özü də tezliklə qayıdacaq və oralarda Azərbaycan adət-ənənələrini davam etdirəcəyik, torpaqlarımızı gözəlləşdirəcəyik. Qərb Azərbaycana, Azərbaycanların qayıdışı dönümü bir, həm də bir siyasi məsələ olmalıdır. Bu nə deməkdir? Mənim arzum budur, istəyim budur və belə də olmalıdır. Çünki ata-baba yurdundayız, qaydan isəm, öz torpağıma
torpağında yer verdiyim insan məni burunluyub qovmamalı. Təbii. Əgər qayıdırıqsa, qayıdış olacaqsa da, bu siyasi, beynəlxalq hüquqlar əsasında olmalıdır. Yəni, yerli idarə etmələr, bələdiyyələr, təbii ki, orada çoxluq Azərbaycanlılar təşkil edəcək, Azərbaycanlılar mütləq olacaq. Və parlament olacaqsa, təbii ki, olmalı. Orada yarı-bayarı ilkin, belə deyədi, mənə arzumdur, mən indi siyasətçi deyiləm, ancaq parlamentdə formalaşması yarı-bayarı olmalıdır erməni və Azərbaycanlılar tərəfdən. İdarə etmə, tam ki, prezidentli və yaxud başnazirlik institutu varsa, o da müəyyən zamanlarda, yarım zamanda qarşı tərəf, digər tərəfdə Azərbaycanlıdır və Azərbaycanlılar tam orada öz məmləkətində oturuşana qədər. Ardasa Qərbi Azərbaycan qayıdışında ən azı 2-3 milyon əhali var. Verilişimizin əvvəlində də biz qeyd etdik erməni vəhşilikləri, onların necə bir millət olduğunu bildik. Qayıdış prosesindən sonra birgə yaşayışı necə qiymətləndirirsiniz? Texnikatçı olmamalıdır qayıdış. Qayıtdım, kəndimdə yaşayıram, yaxud da şəhərimdə yaşayıram, hadisəsi deyil o. Orada bərbər hüquqlu və bəlkə də bir hüquq yüksək, çünki nəyə görə deportasiya olan insanların 30 il, 35 illik kifayət qədər maddi, mənəvi əzabları olubdur. Bu, birbaşa Ermənistan dövlət tərəfindən qarşılanmalıdır. Əgər belə deyək, oradakı pensiyası bir erməni alırsa $500, qayıdan Azərbaycanlı almayadı $1000. Çünki bunun haqqı var buna, deportasiyalı qurbandır bu. Bu məsələ belə. Digər tərəfdə hüquqi tərəflər olmalıdır. Bayaq idarə etmək tərəfini danışdıq, siyasi tərəflərini danışdıq. Qayıdış, məncə bu üslubda olması daha doğrudur və pillə-pillə var belə olması olacaq. Əsas da orada məsələ qayıdış prosesindən sonra ermənilərlə münasibətlərin qurulması, orada rastlaşma prosesi, o hisslər... Müşahidlərin formalaşması prosesi. Biz məcəl, orada iş nə qalsa, çox insan bəlkə də bilmir, orada yaşayanlar daha bilir, orada kompakt bir yaşayış olmuyor. Kəndlər, qəsəbələrin hamısı Azərbaycanlı. Tutan ki, bir rayonda 20-25 kənd olubsa, qəsəb olubsa, onun ikisində erməni yaşayır, yoxsa yaşamıyor. Yəni, erməni ünsiyyət bir o qədər vacib sayılmıyor, tələb olunmuyordu. Ona görə də o ünsiyyətdə bir o qədər vacibli ehtiyac olmayacaq onda. Və idarə etmə, əgər paralel aparılacaqsa, dövlət tərəfindən, yəni orada, həm Azərbaycanı, həm Ermənistan tərəfindən, orada qaydalar hamıya eyni şamil olacaq, təbii ki, daha çoxluq Azərbaycanlılarda olduğu üçün söz sahibi Azərbaycanlı olacaq. Olmalıdır. Biz həmişə birə yumuşaq millət. Yenə necə yaşayıblarsa, elə də yaşayacaqlar. Daha ermənilər kimi biz kiməsə nəsə eləyən deyil. Yani. Bilirəm. Mehriban yaşayacaqlar Azərbaycanlılar. Çünki bu xalqın canında bizim xalq həmişə insanpərvər haqda gedib kiməsə erməniləri də başının üstündə duran havadarları məcbur elədi nə qədər insanlar qırıldı. İçlərində də pis xüsusiyyətə malik olan adamlar var. Amma biz, mən elə gəlir ki, qayıdışdan sonra da biz sakitcə onlarla başmaşa verib yaşayacaq. Biz hər zaman sülh şəraitində yaşayacaq. Sülh şəraitində yaşayacaq. Tək ermənilərlə yox ki, ətraf qonşularımıza baxar. Bəli. Bizə əhatə edən bütün ölkələrlə, nə üçün əhatə və yaxud kənar ölkə, uzaq olan ölkələrlə, sülh şəraitində yaşamaq xoşuna bir xalqıq, millətik biz. Bəli. Siz bir zaman dağıdıcı, ünsiyyət pozucu, biz canında sülh, yurtda sülh. Heç bir ərazi ehtiyacı olmayan bir ölkə. Heç bir əslində bizim ərazilərimiz olmayan. Bizim ərazilərimiz. Dünya hüquq və qaydaları çərçivəsində qaydışımızı təmin etməliyik və həmin qaydalarda dünyanın BMT-ni və digər dünya birliklərinin qaydalarına uyğun, tanıdıqları uyğun vətəndaşın özünü ifadə haqqı üzərində vətəndaşlığını qorumalıdır. Sizcə qaydış gerçəkləşəndən sonra hansı reinteqrasiya və reabilitasiya işləri görünməlidir? Ümumiyyətlə, geri qayıdan Azərbaycanların təhlükəsizliyinin təmin edilməsi işləri necə olmalıdır? Əsas ümumi məsələnin ideoloji tərəfi, mahiyyət tərəfi həll olunsa da, onlar çox kiçik məsələlərdir, həll olunacaq. Bugün necə ki, artıq qazağında dörd kəndin verir, sakitcə. Artıq əlini qaldırıb, səhvə başa düşən bir tərəf kimi, həmin texniki tərəflərdir, qanla yolun, bayaq dediyim kimi, dünya hüquq, insan azadlığı, insan haqqını uyğun olaraq əməl etməyə məcbur olacaq. Və məcburdur da.
Mən orada bir çətinlik görmürəm o tərəfində. Və təbii ki, erməni toplumu da, millət demək toplumu da, artıq bir düz ağılların dövürlər. Ancaq ümumi bir nəticə çıxarıblar yəqin. Onlar çox hiləgərdilər və nəticə çıxarmağa bacarlarsa artıq bir də artıq əsiyyə hərəkət eləmək olmaz. Bunlar beynəlxalq hüquq çərçivəsində həll olmalıdır. Hansı ki, bugün bir erməniyə bir əli tərpətsə bütün dünya qışqırırsa, demək, orada yaşayan Azərbaycanın da hüququn dünya ilə qorumalıdır. Qayıdış prosesindən sonra Azərbaycan iqtisadiyyatına bunun müsbət tərəflərə nələr olacaq? Burada daha çox Ermənistan iqtisadiyyatına yaxşı təsir göstərəcək bu. Çünki bizim zaten iqtisadiyyatımız güclüdür. Bizim heç bir istər xam mala, istər digər kənd sərvət malına istehsalata ehtiyacımız yoxdur. Biz hamısı özümüz qarşılayırıq. Və bunu digər dövlətlərdən ixalda etmək imkanımız var. Maliyyə imkanımız da, resurslarımız genişdir. Ancaq bu tip prosesdə Ermənistan iqtisadiyyatını təsir edə bilər. Yaxşı mənada. Adi Zəngəzur koridorun açılması erməni iqtisadiyyatına geniş təsir göstərə bilər. Ondan kifayət qədər logistikaların hərəkəti, inkişafı, digər karbohidrogen axıntıları Avropaya, dünya İpək yolu, qədim İpək yolunu bərpası və bunlar hamısı təbii ki, erməni iqtisadiyyatını birbaşa canlandıracaq. Bugünkü erməni iqtisadiyyatı bərbat bir vəziyyətdir, havadarlarının asılı bir vəziyyətdədir. Büdcələri çox bərbat vəziyyətdə, istehsalatları yoxdur, ixracatları yoxdur, idxaldan asılı olan bir ölkədir. Ancaq Azərbaycanla, bugün tutam ki, Azərbaycan Gürcüstanla çox gözəl münasibətləri var, daim də inkişaf edir və Gürcüstan iqtisadiyyatı Azərbaycan iqtisadiyyatının da boyu da yararlanıbdır və yaxud da olsun digər qonşularımız. Və o yararlananlardan biri də Ermənistan ola bilər. Məsələ, əhali içində firavanlığı yaxşı olacaq, sülh əmin-əmanlıq şəraitini yaratmaq və insan nə istəyir həyatda? Rahat yaşamaq, komfortlu yaşamaq, gözəl yaşamaq, ürək rahatlığına yaşamaq və bunu da erməni xalqı özünə bir qazana bilər. Bunun üçün çox düşünməlidirlər, fikirləşməlidirlər, iqtisadiyyatların inkişafını istəyirlərsə, ölkələrin, İrəvanın, Ermənistanın inkişafı istəyirlərsə, Azərbaycanlıları əllə verib yaşamalıdırlar. Mütləq. Və məcburdular. Çox sağ olun. Təşəkkür edirəm. Artıq verilişimizin sonuna gəldik. Hər hansı bir əlavəniz varsa, buyurun. Təşəkkürümüzü bildiririk. Var olasınız. Bu tür mövzulara tez-tez müraciət etmək lazımdır. Bu həm sosial, həm siyasi tip bir məzmunlu bir veriliş oldu. Mövzula suallar çox dolu suallardı. Var olasınız. Sağ olun, çox sağ olun Zeyb bəy. Dilşad xanım, buyurun. Mən arzu eləyirəm ki, növbəti verilişinizi Qərbi Azərbaycanda çəkiliş aparasınız. Təşəkkür edirəm sizə də. Maraqlanırsınız. Təşəkkür edirəm hər birinizə, Dilşad xanım, Zeyb bəy. Ümid edirəm ki, öz tarixi torpağınıza qayıdacaqsınız. Orada yaşayacaqsınız. Təşəkkür edirəm. Çox sağ olun. Var olasınız. Sağ olun. Təşəkkür edirəm. Sağ olun. Beləliklə, sözümüzün canlı verilişinin sonuna gəldik. Əgər sizi də maraqlandıran mövzular varsa, videonun şərh bölməsinə yazıb bizə bildirə bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirik.